1918-ci ilin apreli. Erməni daşnaqlarının bolşeviklərlə birləşib xalqımıza qarşı törətdiyi qırğınlar tüğyan eləyirdi. Quba qəzasında dinc əhalinin qanı tökülürdü. Xalq kütlələri bölgələrdə mənfur düşmənə qarşı mübarizəyə qalxır. Qızğın döyüşlərin meydanına çevrilmiş Quba ərazisində bu toqquşmalar daha şiddətli olmuşdu. Milli mücadilə hərəkatının önündə Əli bəy Zizikski, Qaçaq Mayıl, Hətəm Ağa, Kərbəlayı Rəsul, türk zabitlərindən Kazım Əfəndi, Səbri bəy, Əhməd Əfəndi Prinç və digərləri gedirdilər. Belə mübarizlərdən biri də Həmdullah Əfəndi idi. Bizim cəmaat, bizim el obamız öz axsaqqalına, böyüğünə hörmət eləyəndə nənəmizdən soruşurdu. Nənəmiz də indi biraz açıq, biraz üstü örtülü deyirdi ki, valla sizin babalarınız bu bölgədə çox çalışıblar, bolşeviklərə qarşı vuruşublar. Bu insanların maariflənməsi üçün, bu bölgənin genişləməsi üçün, gözəlləşməsi üçün çox çalışıblar. Ona görə də indi görürsünüz, bu cür insanlar, yaşlı insanlar bunu unutmurlar və bir nəvələri olaraq, nəticələri olaraq onları görmədikləri üçün, onlara təşəkkür eləyə bilmədikləri üçün sizə təşəkkür eləyirlər. 1918-ci ildə Qubaya daxil olan Amazab günahsız insanların qanını tökmüş. Quba qəzasında 122 kənti tarmar etmiş, yandırmış, qarətlər törətmiş və 16.000 günahsız insanın qanına qəltan etmişdir. Bu vaxt azadlıq mücahidi olan Həmdullah Əfəndi Dəvətçi nahiyəsindən ətrafına 1500 nəfərlik könüllü dəstələr toplayıb, Əli bəy Zizikskinin təşkil etdiyi ordularla birləşib və Qubanı erməni daşnaq birləşmələrindən xilas etmək üçün qanlı döyüşlərə atılmışdı. Həmdullah Əfəndinin nəsli əslən Suriyadandır. Onun ulu babaları 18-ci əsrin 20-ci illərində Şam şəhərindən gəlib Qalacaq kəndində məskunlaşmışlar. Həmdullah Əfəndi Quba qəzasının Dəvəçi nahiyəsi Qalacaq kəndində anadan olub. Həmdullah adını gələcək nəvəsinə babası İbrahim Əfəndi vəsiyyət eləyib. Yaşıdlarından öz savadı, cəsurluğu ilə çox seçilirdi. Xeyrxahlığı və ədalətinə görə bütün mahalda yaxşı ad çıxarmışdı. İlk təhsilini Qalacaqdakı mollaxanada və Qubadakı mədrəsədə almış, sonra isə iki sinifli rus məktəbini bitirmişdi. Azərbaycan dilindən başqa ərəb, fars, rus, tat, ləzgi dillərini də gözəl bilirdi. O həmişə at belində xalqın içərisində olar, xalqın dərdlərini öyrənər, onların həllinə çalışardı. Bu bina babam İstiqlal mücahidi, Azərbaycan Xalq Cümhuriyyətinin parlamentinin üzvü Həmdullah Əfəndi Əfəndizadənin evidir. Babam elmi və dünyavi biliklərə sahib bir insan olmuşdur. Babam millət qarşısında həmişə xidmət eləmişdir. Millətə kömək etmişdir və Azərbaycanın istiqlaliyyəti müstəqillik uğrunda vuruşmuşdur. Gördüyünüz bu ev uzun müddət təhsil ocağı olmuşdur, məktəb olmuşdur. Həmdullah Əfəndinin babası İbrahim Əfəndi Qəbələdə Şeyx Məhəmməd Nəbidən təhsil almışdı. Şeyx Şamilin müəllimi Şeyx Məhəmməd Yeraqi də onunla birlikdə təhsil alanların arasında idi. Onun xalq arasında məşhur olmasının, sevilməsinin və minlərlə insanları bu mücadiləyə, Azərbaycanın istiqlalına dəvət etməsində əsas səbəblərdən birisi özünün dahiyanə şəxsiyyəti olmaqla yanaşı, eyni zamanda böyük bir nəslin nümayəndəsi, böyük bir yolun nümayəndəsi olmasıdır. Həmdullah Əfəndi Cənnət Məkan Əfəndi babanın nəvəsi İsmail Əfəndinin oğludur. Həmdullah Əfəndi el axsaqqalı idi. Xalqın gününə, güzəranına can yandırırdı.
1916-cı ildə quraqlıq nəticəsində aclıq olanda o öz taxılını xalqa paylayır. Onları aclıqdan xilas edir. Əfəndi çox maarifpərvər insan idi. Xalqın balalarının təhsil alıb savadlanması üçün çox çalışırdı. Qalacaqdakı bu evini hələ o vaxt məktəb eləmişdi. ...1918-ci ilin noyabrında Məclisi Məbusan parlament seçkilərində Həmdullah Əfəndi və Əli bəy Zizikski Quba qəzasından parlamentə nümayəndə seçilirlər. Onlar eyni zamanda Bakı qubernatorunun köməkçiləri təyin olunurlar. Azərbaycan Xalq Cümhuriyyəti ensiklopediyasında oxuyuruq. 1918-ci ilin aprelində Dəvəçi nahiyəsinə soxulmuş erməni daşnaqları dinc azərbaycanlılara qarşı soyqırımına başladıqda, Həmdullah Əfəndi dostu Qaçaq Mayılla birlikdə xalqı ayağı qaldıraraq ermənilərə qarşı vuruşmuşdu. Gəncədə açılan ilk İttihad Partiyasının 7 nəfər üzvü olub, onun ikisi Quba qəzasından olub. Həmdullah Əfəndi və də Əli bəy Zinski. Sonra Azərbaycanda 1918-ci ildə Cümhuriyyət qurulanda parlamentə orada 11 nəfər üzv olub, onlardan da yenə də ikisi Quba qəzasından olub. Həmdullah Əfəndi və də Əli bəy Zinski olub. Həmdullah Əfəndi öz həyatını Bolşevik erməni işğalçılarına qarşı mübarizəyə həsr eləmişdi. O, bu mübarizədə tək deyildi. Bu diyarın bütün müsəlman xalqları, azərbaycanlılar, tatlar, ləzgilər bu mübarizədə bir yerdə idilər. ...1918-ci ildə Şamiyanın emri ilə Quba əhalisini cəzalandırmaq üçün yürüş etmiş, amma Zapsın ordusuna qarşı da Həmdullah Əfəndi vuruşmuşdur. Bizə çatan xəbərlərdə Məşədi Əzbəyev Bakı komissarlığından tapşırıq alaraq Xaçmaza gəlmiş və Xaçmazda milli hökuməti devirmək üçün burada təxribat işlər, partizan dəstələri, qırmızı qoşun düzəltmək tapşırığı vermiş və bu qoşunlar düzəldilmiş və bunların başçıları da seçilmişdir. Və bir neçə günün ərzində Quba bölgəsində böyük qətliamlar törətmişlər, Qubanın ətrafında barikadalar quraraq köməyə gələn, yardıma gələn qoşunlarını içəri buraxmamışlar, Qubaya qoymamışlar və böyük qətliamlar törətmişlər. Sovet hökumətinin demək olar ki, Azərbaycanı işğal etməsi eşidilir. Bütün hər yerə yayıldı kimi Quba zonasında yayılır. Bu vaxtı Həmdullah Əfəndi Qələgah kəntində bütün qardaşları ilə Səttar Əfəndi, Şəmsəddin Əfəndi, Əmri Əfəndi hamısı silahlanıb 1500 nəfərlik dəstək ilə Xırdalana qədər gedirlər. Orada onların qarşısı alınır və 3 gün orada ağır müharibə gedir. Və bu müharibədə hər iki tərəf itki verir və sursatı, silahı çatışmayan Həmdullah Əfəndi geri qayıtmağa məcbur olur. ...11. Qızıl Ordu Azərbaycana deməli hücum edəndə Sarvan stansiyası var. Buradan aşağıda Sarvan stansiyası var. Babamgili Sarvan stansiyasında onların qabağını kəsib və şiddətli döyüşlər getmişdir. Və qeyri-bərabər döyüşlərdə deməli Bolşevik orduları hücuma keçib və bu kəndə, Qələgah kəndinə yaxınlaşıblar. Hətta atdıqları top mərmilərindən biri bu gördüyünüz deməli eyvana düşmüşdür və yeri də qalmışdır. Həmdullah Əfəndi çeviklik göstərərək gecə ilə onları mühasirəyə alır, əllərini silaha belə vurmadan onları tərksilah edir və əllərindəki bütün pulemyotları, topları və tüfəngləri alaraq onlara bir daha bura qayıtmamaqlarını tövsiyə etmişlər. Amma onlar, bu bolşeviklər yenidən gələrək orada işğal siyasətini aparmışlar.
Dəvəçi rayonunun Kilvar kəndində ermənilər yaşayıb o dövrdə. Tat dilli İrandan gəldiyi üçün tat dilində danışdıqlarından bir qəribə hadisə baş verir. Belə ki, Həmdullah Əfəndinin silah sursatı azaldığından orada olan yoldaşlardan, mücahidlərdən birisi Əfəndiyə müraciətən Əfəndi patron varast ifadəsini işlətmişdir. Bu da tat dilində Əfəndi patronumuz qurtardı mənasına gəlir. Bunu anlayan, başa düşən həmin Kilvar ermənisi gedib ruslara xəbər vermiş. Deyəsən cinayət hülüsü açıldı, hə? İndi göndərim səni gedər gəlməzə, hə? Qurban olum, əfəndi. Bunlar məni balalandır başına. Qələt eləmişəm, indi elə mənə. Yalvarmaq üçün adəti çək, xəyanət. Qələt eləmişəm. Öldürmə, Kasarovun yanında banlayırdın, üstümə kəkələnirdin. İndi doğuşan kimi əsirsən, hə? Öldürmüşəm, qələt eləmişəm, yalvarıram. Adamam Allah. Sən İlyanın yanında özün demirsən ki, erməni söz verməz. Baş aldadar. İndi isə kürkü kimi yalvarırsan, hə? Başı da pırlanıb, əfəndi. Qələt eləmişəm. Samatın, həbs olunmağında göstərdiyin canfəşanlığı bir yana, bələdçilik elədiyin hərbi hissələr yüzlərlə yedin həyatına son qoydu. Səni bağışlamaq olar. Öldürmə mən. Cəmil mən balalandım başına. Qələt eləmişəm. Yəni, sürünən vaxt öldürmək daha rahat olur. Ay, cəmat. Bu erməniyə mən iki dəfə yaxşılıq elədim. Bu öz xəyanətindən əl çəkmir. Çəkən də deyil. Həmdullah Əfəndi öz mübarizəsini Bolşevik işğalından sonra da davam etdirmişdi. Amma qüvvələr qeyri-bərabər idi. Ona görə də o dağlara çəkilib gizlənməyə məcbur olur. Bolşevik hökuməti yenidən Həmdullah Əfəndi və silahdaşlarına qarşı təzyiqləri artırır, onları ələ keçirmək üçün planlar qurulur. Bu işdə xüsusilə yerli erməni satqınlar canfəşanlıq göstərirdilər. Həmdullah Əfəndi bir neçə əməliyyatlar aparıb burada, çox ağır döyüşlər keçirilib, iki dəfə yaralanıb. Əsas mövqey onun bu Qələgah və Leyti zonasında, bax, durduğumuz yerdə olub. Biz bu hissədən onlar atışıblar, ruslara qarşı. Yəni, burada bir neçə, demək olar ki, polk ona qarşı vuruşub.
və çoxlu itki verib qayrı qayıdırlar. Heç kürə Həmdullah Əfəndinin bu müqavimətini qıra bilmirlər bu zonada. Axırda bütün Rus qoşunları Qusardan, Qubadan çıxarılıb Devəçiyə Həmdullah Əfəndi üzərinə hücuma keçiblər. Mənim babam ətrafına qonşu kəndlərdən, müəyyən yerlərdən adamlar toplayaraq ömrünün sonuna qədər deməli işğalçı orduya qarşı, bolşeviklərə qarşı, ermənilərə qarşı mübarizə aparmışdır. Daşnaqlar öz iyrənc siyasətlərini davam etdirdilər. Onlar xalqa işgəncə verir. Döyüşçülərin yerini öyrənmək üçün hətta ağsaqqalları, ağbirçəkləri də həbs edirdilər. ...1928-ci ildə Quba qəzasının sədri Suhaciyev Həmdullah Əfəndini Qubaya çağırır və ona tapşırır ki, sənin haqqında materiallar gedir və sənin haqqında çox maraqlanırlar Bakıda. Yəni, sən çıxçıla bu zonadan, Azərbaycandan çıx, qaç getkinə. Yoxsa sən gül eləcəklər. Artıq hər bir şey hazırdır. Putin deyir ki, necə ola bilər, mənim əlimdə daşdan kesin sənədim var. Mən necə getməliyəm buradan? Mənim vətənimdir burada. Qapı döyülür, çağırırlar. Qardaşı Əmriyə, yəni mənim babama, deyir, bax gör kimdir. O da çıxır barə görür ki, o vaxt NKVD deyirlər də. Oradan bir neçə atlı dəstə gəlib, 25-30 atlı. Və onlarla söhbət edir, onun gəlişini bildirirlər ki, sən bizimlə getməlisən. O öz əhli ayalı ilə görüşür. Evdən Quranını istəyir. Ona aparmağa gəlmiş NKVD işçiləri minmək üçün ona at təklif eləyirlər. Amma Həmdullah Əfəndi öz aşqarını yəhərlədib minir və son dəfə vüqarlı dağlara baxıb dərindən kök sötürür. Oktyabr ayında 1928-ci ildə Həmdullah Əfəndi yaşadığı evində həbs olunur. Halbuki Qazanfər Musəbəyevun verdiyi üzə çıxarılması və həbs olunmaması barəsində əlində kağızı olmasına baxmayaraq Həmdullah Əfəndi həbs olunur. 1929-cu ildə Həmdullah Əfəndini yay aylarında güllələyirlər. Həmdullah Əfəndinin 11 övladı olub, 4 oğul və 7 qız. Xeyrxalq kişi olub da atam. Mən hərdən ağlayanda yadıma düşür. Qızlar deyir, mən ay mama, necə ağlayırsan deyir. Ağlama. Deyirəm, necə atam mən bu dünyaya getməyib məni. Necə ağlama. Qubada öyləri var, deyir onun burada. Rəddomdan aşağı. Alıb tikib, hökumət tikib, kim tikib, binəm hökumətə olub. Bakıda öyləri var idi, ana atamı. Hər insanın bir kökü var. Yəni biz bütün qidanı kökümüzdən alırıq. Həmdullah Əfəndinin nəticəsi olaraq, mən həm Həmdullah Əfəndi, həm də Həmdullah Əfəndi kimi tarixi şəxsiyyətlər haqqında daha geniş çaplı filmlər, verilişlər, bəlkə abidələr, kitablar, məqalələr yazılmasını istərdim ki, bizim gənclər bu məqalələri, bu filmləri məktəblərdə, gerekirsə kinolarda görsünlər, eşitsinlər və bizim kökümüzün, bizim nəslimizin, Azərbaycan nəslində Azərbaycan millətinin necə tarixi şəxslər olduğunu görsünlər və bu da bizim gənclər üçün bir nümunə olsun. Mən babamla fəxr edirəm. Çünki babam ömrünün axırına qədər Azərbaycanın müstəqilliyi uğrunda vuruşmuşdur və deyilənə görə
yəni müəyyən faktlara görə, deyilənlərə görə Nargin adasında güllələnmişdir. Çox keçməkeşli günləri olub. Bundan sonra bunların ağır günləri başlayır. Bütün qadınlarını, özlərini, üç qardaş demək olar ki, bir gündə güllələnib. Onun anası 104 yaşında, xanım adında. İndi Qazaxda onun qəbri var. Ora sürgün olunub. Hal-hazırda Həmdullah əfəndinin nəvələri, nəticələri və onların övladları həyatımızın bir çox sahələrində fəaliyyət göstərirlər. Məsələn, ilahiyyə sahəsində, dəqiq elmlər sahəsində, tibbidə, istehsalatda və mən elə bilirəm ki, bu nəsil öz fəaliyyətini hələ davam etdirəcək. Həmdullah əfəndinin nəslindən bu igid qəhrəman oğullar bu gün də davam etməkdədir. Qarabağ müharibəsində Həmdullah əfəndinin nəvəsi Ceyhun Rəşid oğlu da öz şirin canını şəhid olaraq vermişdir. Azərbaycan xalqına fəda etmişdir. Milli azadlıq mübarizəsi uğrunda canını fəda edən qəhrəmanları xalq heç zaman unutmur. Onların əziz xatirəsini uca tutur və ehtiram göstərir.